Dedi ki, bəzi indi ola bilər bir 3-4 dərsdən sonra hansısa bir yenə bir dənə kitab götürəcəyik. İnşallah. Kitablar çoxdur. Kitablar çoxdur. İndi baxaq. İndi görək. Ola bilər 2 dənə kitab götürək. Yəni oxuyaq yenə o. Keçən dəfə danışdığımız. Hə. Lakin dedi ki, bəzi ayələr var, bəzi məsələlər var hansı ki, qardaşlar arasında şübhə yayırlar. Qardaşlar da bilirsin ki, cavab verə bilmir. Və ya hamısı nədən də ola bilsin bilməməzlikdən və ya görürsən ki, elə məsələlər hərdən deyilir ki, adam doğrudan çaşır. Yəni, elmi kifayət qədər olmur. Və o məsələlərdən biri kəsilən heyvanlar məsələsidir. Yəni, biz bilirik ki, təkfirçilərin cəmaat təkfiri var, hicran, şübhələri var. O şübhələrdən də biri onlar bəzi məsələləri onlar qaldırırlar. Hansı ki, o məsələlər məsələn birinci etiqad məsələsi deyil. Birinci etiqad məsələsi deyil. Yəni, adi fikri məsələdir. Yəni, onların üslubundan qaldırırlar. Məhz o məsələlər seçilib ki, bəzi məsələlərdir yəni. Seçiblər ki, onlar həm cəmaati məscidlərdən, cümədən və həmçinin o məqsədlərinə çatmaq üçün ətraflarını yığmaq üçün yəni o məsələlərdən istifadə edirlər. Biz dedik ki, o məsələlərdən biri namaz qılmayan hökmü, namaz qılmayan hökmü. Biz demişik, həmişə deyirik və demişik ki, və deyicik də ki, inşallah bəs namaz qılmayan hökm barədə alimlər, sələf alimlər iki dənə rəyi var. Bir rəydə hamı ittifaq eləyib ki, bəyan olandan sonra əgər inkar eləsə kafirdir, hamı inkar. Hamı bunu ittifaq edir. İxtilaf pensiyanı gözləyəndir. İxtilaf, yəni inkar etməyən, təsdiqləyən ondadır. Yəni pensiyanı zarafat üçün deyirəm, ha. Hə. Onun onun sözü bu Ümumən də xüsusən də. Ümumən də xüsusən də sadəcə bir sən İslam dövləti olanda ümumiyyətlə bu proses necə olurdu da? Məsələn, sübut olunsaydı ki, biri namaz qılmır, məhkəməyə gedirdi. Məhkəmə aparırlar, çəkirdilər onu. Məhkəmədən sonra əgər inkar edirdisə, ona hökm okunurdu, ölüm hökmü. Çünki qaz, hökmü qazı verir axı. Ki, kafirdir, mürtəddir, artıq halı pisdir, qutardı. Hökm verir. Amma məsələn, necə ki, məsələn, o birisi məsələlər, məsələn. Görsən, oğurluq deyəndə qazı məhkəmə olurdu. Lakin indi şəri məhkəmələr yoxdur axı. Şəri məhkəmələr yoxdur. İndi məsələn, tutaq ki, biri oğurluq eləsə, sən ona hökm verə bilməzsən ki, əli kəsilsin. Baxmayaraq bilirik ki, bu hökmü əli kəsməkdir. Biz o tətbiq eləyə bilmərik. Niyə üçün? Çünki qazının işidir. Qazı məhkəm olmalıdır axı. Dəqiqləşdirmək. Həmçinin də hökmdə təkfir məsələsində namaz qılmayan. Yəni, ona bəyan olunmayınca bəyan olmayınca ki, sən oturdun 5 dəqiqə ona dedin qutardı, yox. Baxma, əməli ola bilsin küfürdür, yəni böyük günahlardandır. Heç kəs demir ki, o iman kamildir, ya, dini naqisdir o adamın, namaz qılmayan. Lakin o cür ölsə də böyük təhlükədədir qiyamət günü, özü təhlükə atıb. Söhbət gedir, ixtilaf nədədir? O ki, inkar eləmir. İnkar eləməyəndə. Onda ixtilafdır. Baxmayaraq, məsələn, təkfir cəmatı, məsələn, böyüdür, şişirdir, dəvəti bundan başlayır. Dəvət bundan başlayır. Bundan bölürlər cəmatı. Yəni, elə dərəcəyə çatır ki, bəzi təkfirçilər deyir ki, kim ki, desə ki, namaz qılmayan kafir deyil, murciədir. Bu da cəhalətdir. Çünki bu rəy deyənlər böyük alimlər olub. İbn-i Teymiyyə özü, İbn-i Qeyyim özü, Məhəmməd Əbdülvahabın özü. Ona görə bu hamısı bu nədəndir? Bilməyən adam girişib hansısa bir məsələnidir. Ona görə bir Tirmizi deyir ki, bilməyən adam bir şey eləsə koruyacaq ancaq. Hamısı ondan yerə gəlir. Həmçinin onlar məsələlərdən, qaldıran məsələlərdən də biri, bu namazı misal üçün çəkdik. Bu kəsilən heyvanlar var dedi. Mən demirəm kafirlərin kəsdiyi. Bunlar məsələn qaldırırlar, kafirlər qalsın qırağı. Bunlar məsələn qaldırırlar, müsəlmanların kəsdiyi.
Bunlar indi qaldırırlar ki, gör ki, biz bilmirik də. Hətta bəzilər şişirdirlər, məsələn, hətta salam məsələsində də. Küçədə gerçəyən salam ver, deyir, düzgün döyüb. Nə bilirsən, birdən kafirdir. Yəni, bunları görə hamısı, Targovda, yan rengin, o aeroportda olur şeylər. Əllər qaldırırsanı, rengin eləyir. Yəni, hamısını rengin şey eləməlisən, iman rengin baxma lazımdır. Buna salam vermək olar, yoxsa yox. Bu, cəhalətdir doğrudan. Cahillikdir, heç kəs belə deməyib alimlərdən. Əksinə, Rasul sallallahu əleyhi və səlləm deyib ki, İslamı yayın, salamı yayın da doğrusu. İslamı yayın. Lakin bunlar ki, hər yana darul küfür gördüklərinə görə və müsəlman ancaq özlərini sayırlar və kim olan fikrindədir. Ona görə məsələn, bəzi qardaşlar alladılar ki, filan məsələn, rafizidir, olmaz. Və belə ona görə ancaq bizdən alın, bizim kəsdiklərimizi və qəsdlər təbii ki, özlərin. Yəni, onlar rafizlər deyəndə bizi də nəzər tuturlar. Çünki biz də kəsdik, bizdən də qabul edəmçirik. Çünki onların əqidəsinə görə biz hamımız kafirik. Aydındır. Təbii ki, bu məsələ ümumiyyətlə ümumən götürülür. Ümumən. Bilsin ki, bəli, filan kəs Ayşə radiyallahu anhə hani, nəsə deyir Peyğəmbər salsın zövcəsinə. Təbii ki, hələsindən ət almazlar. Aydın məsələdir və ya Abbakar Omara. Çünki hələsindən Peyğəmbər salsın özü deyərdi ki, alma yenə. Kim onun ailəsini söyür, ittiham edir fahişəlikdə, hansı kişi deyər ki, o yaxşı olandı, ged onunla alın yenə. Əlbəttə yox. Çünki Peyğəmbər salsın zövcəsinə, Peyğəmbər sallallahu əleyhi və səlləm dostlarına ittiham, Peyğəmbər sallallahu əleyhi və səlləm ittihamdır, ələ salmaqdır. Amma məsələn kimin ki halı aydındır və ümumən müsəlman ölkəsidir, ümumən çoxluq müsəlmandır. Cəmaatı ringəndən keçirmək düzgün deyil. Əslən birinci adam yorular hamısını ringəndən keçirmək. İndi Azərbaycan hələmdə deyə 8 milyon, 9 milyon oldu. Elə müsəlman cəmiyyətləri var. 100 milyon. 200 milyon. O bir dənə kitaylı bizimkilərdən birindən soruşub ki, neçə milyonsuz? Deyib ki, 9-8 milyon da var. Deyib ki, siz onda bir-birinizi tanıyırsınız da belə. Deyib az da deyib. Bir-birinizi deyib tanıyırsınız. Onlar özlərini şey eləyiblər. Mübəsi 1 milyar yarım. Deyib ki, 8 milyon nədir? Bir dənə məhəllənin bizdə cəmatıdır. Deyib bir-birinizi tanıyırsınız. Hə. Nəysə, yəni, mümkündür öyle əslən. Məsələn, o cəmiyyətlərdə ki, məsələn, müsəlmanlar 300 milyondur. Durursan bu tətbiq ilə, bu əslən mümkündür. Belə məsələlər ümumən götürülür. Ümumən. Ümumən götürülür, ümumən də hərəkət olunur. Məsələn, biz bilirik ki, bəli, çoxluq müsəlmandır. Və bilirik ki, əlhamdülə, çoxsu bismillah deyir və qibləyi də çörür hətta. Baxmayaraq şəhətdir qiblə. Və bəs salam. Yəni, bu kifayətdir. Hələ də ki, hər bir qoyun kəsən sabah elan verəcək ki, televizorda, baxın, cəmaat, mən dedim, Bismillah, Allah-u Ekber. Mümkün deyil. Gündə millərlə heyvan kəsilir. O mümkün deyil, axı. Yəni, onlar dediyi heç özləri təsəvvür eləmir. Nəyə gətirib çıxardır, əslən, bu məsələ? Ona görə, belə məsələlər ümumən yanaşmaq lazım. Lakin, qurban kəsən, ümumiyyətlə, heyvan kəsilməsi də, yəni, aydındır ki, bizdə əsas 5 dənə şərt var. Yəni, qurban kəsən və kəsilən məsələsi, qurban və ya heyvan kəsmək fərqi yoxdur. 5 dənə məsələ var. O da birinci, deməli, birinci şərt kəsən adama qayıdır. Kəsən adam kim olmalıdır? İki qisim adam kəsə bilər. Yəni, müsəlman, bir də əhli kitab. Əhli kitab nəzərdə tutulub, kimlərə kitab verilib. Onlar da bizə məlum olan yahudilər nəsanələrdir. Yəni, onlar kəsdiyi heyvan halaldır. İcmadır. Hatta icma. Yəni, müsəlman, bir də əhli kitab. Onlar kəsdiyi heyvan ibadət etdi, eləmədi. Hə. Yox, əhli kitab da. Əhli kitab da ibadət etdi, eləmədi. Əhli kitab kim sayılır? Onlar. Lakin alimlər o kəsən adam üçün iki dənə şərt qoyublar.
Ən birinci, ağlı yerində olmalıdır. İkinci də dini olmalıdır. Yəni, dininə baxmaq lazımdır. Yəni, müsəlmandır, yoxsa əhli kitab? Əhli kitabdır, yoxsa müsəlman? Çünki başqa dində də ola bilər. Ola bilər, bütpərəst olsun. Bütpərəst haramdır, kəsdiyi heyvan. Bir dənə balıqdan başqa. Dəniz heyvanları istisnadır. Amma bütpərəst birdən qoyun kəssə olmaz yemək. Həmçinin mürtəd. Mürtəd odur ki, kim İslamda olub, çıxıb İslamdan. Düzdür, indi burada sual verə bilərlər ki, tutaq ki, birdən mürtəd İslamdan çıxdı, getdi əhli kitaba, xristiyan oldu. Allah subhanət hələ bizə icazı verir, bax, xristiyanların heyvanları yemək, halal heyvanları. Kəsdi heyvanlar. Cavab odur ki, yiyilmir. Çünki o mürtəddir, dinin deyişib, dinə görə. Amma belə kim əslən, yəni əhli kitabdır, ona caizdir yemək. Onun yəni kəsdi heyvan caizdir. Dedik ki, deməli, əsas nədir? Kəsən adamda ki, nəşər, o da ağıldır. Bir də yəni dininə baxmaq lazım. Müsəlmandır, yox, əhli kitabdır, caizdir ki, bütpərəst və başqası olmaz. Bunlar mühümdür. Bunu üçü alimlər hamısı deyib, yəni malikilər, həmbəlilər, hənəfilər, bir dənə şafilərdən başqa. Şafi, rahimahullah, caiz görür, hətta ağlı olmayan kəssə. Hətta dəm olsa adam kəssə, yəni və ya uşaq kəssə, hansı ki, təmizi yoxdur. Yəni, ayıra bilmir eşləni. İmam Şafi caiz görür onu. Müsəlmanlarda kimsə bismillah deməli kəssə. Ha, gəl ona. Bəli, müqəddimədir. Hə, yəni, İmam Şafi görə içən dəm adam kəssə və ya ağlı olmayan və ya hətta bu, yəni ağlı kəsməyən uşaq, ağlı kəsməyən adam var, məsələn, uşaqdır, 10 yaşı artıq biri bacar hər şey. Başa çıxır hər şeydən. Hə, onlar İmam Şafi caiz görür. Lakin o birisi alimlər caiz görmür. Yəni, ola bilər, haram da görməsə də məkruh görür. Çünki içki içən, yəni dəm olan adam, həmçinin ağlı olmayan adam və ya ayırmayan balaca bir dənə uşaq ola bilər, heyvanı düzgün kəsməsin, əzab versin və s. ona görə bəyinməyiblər bunu. Amma Şafi görüb. Yaxşı, indi sual verəm ki, birdən dəm adam kəssə. O heyvan halal yoxsa yox? Yox, böyük günah sahibidir. İçki böyük günahdır. Əlbəttə ki, heyvanın yemək halaldır. Kəsmə ibadətdir. Kəsmə ibadətdir. İçkinin ibadəti qalılır. İçkinin ibadəti. Birdən, yaxşı, belə deyək. Birdən dəm adam namaz qılsa, namazı batıldır, yoxsa səhiqdir? Batıldır. Yox. Yox. Yəni, içkili halda düzdür, deyir. Amma birdən içki əgər azdırsa, əgər bilirsə nədirsə, batıldır. Heç göstərmir batıl. Yəni, əgər, amma içkili çoxdursa, yəni dəmliyi çoxdursa, bilmirində danışır, onda hə. Amma, məsələn, bir-iki unum keçib, birini də oxuyur. Namaz səhiddir. Namaz özü səhiddir. Demir ya, o deyir, Ahmet deyir ki, içim namaz qılmaq olar, yox. Hələ deməmişəm, hələ demir heç kəs. Sadəcə söhbət gəlir, birdən içkili adam namaz qılsa, dəmdir bu, lakin bilin nə deyir. Sual versələr ki, sənə o namazı təzdən qılsın, cavab, namazı səhiddir. Təzdən qılmalıdır o vaxt ki, batildir, o vaxt ki, içi bilmir nə danışır. Onda. Səhib budur. Hə? Hmm? Hmm. Həmçinin, yəni, dediyi ki, va belə. Deməli, sonra həmçinin, deməli, heyvanı kəsə bilər müsəlman, əhli kitab, yahudlar nəsranlərdən biri, kişi və ya qadın. Qadın da kəsə bilər heyvanı. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtında qadın kəsdi, Rasul sallallahu əleyhi və səlləm ona heç nə demədi. Aydındır. Həmçinin uşaq da kəsə bilər.
Uşaq da əgər artıq bilirsə bu işi, yəni bilir, ayıra bilir hər şeyi, məsələn, bıçağı çəkə bilər boğazına. Yəni heyvan səhihdir. Rafizi gəzə bilər. Dediyi də əgər, yox, əgər yox, əgər məsələn, Peyğəmbər salsam. Yox, sövmür. Peyğəmbər onu rafizi gəzə. Yox. Rafizi nə vaxt olur? Allah Məhəmməd. Əgər desə ki, Ayşəyə nəsə desə, əgər sahabələr söylsə, rafizidir. Əgər o deyilsə, şiədir. Əgər o şeylər yoxdur, şiədir. Düz, şiə azdır indi. Hə. Şiədə biraz bəlkə də. Şiədə bəlkə də. Hə, bəlkə də biraz yüngüldür şiənin, yəni, amma rafizi yox. Çünki rafizi əgər Peyğəmbər sallallahu əleyhi və səlləm zövcəsini söyürsə, o Peyğəmbər sallallahu əleyhi və səlləm söyür. Hələ adamların ət almazlar. Aydındır? Amma söymür, heç nədir, sadəcə deyirmə, əlini çoxsun, ona ki, sahabələr də var, bəli, Allah rəhmət eləsin onlara, Allah razı olsun onlardan. Hə, azdır. Azdır, amma hələ adam olsa, inşallah, geçən bir şey yoxdur ətin. Yəni, kəsdiyi heyvana. Hə, sonra həmçinin, amma dəlil birinci ki, əhli kitab da caizdir. Allah subhanət hələ buyur ki, tamamı lezun udlu kitab əhli ləkum, Maidə surəsi 5-ci ayə. İbn Abbas deyir ki, radiyallahu anhəmə, yeməkləri, yəni kəsdiyi heyvanlar. Həmçinin, yəni, necə Buxarı rivayət edir İbn Abbasdan. Bu icmadır. Yəni, əhli kitabın kəsdiyi heyvan icmadır, caiz deyilmək olar. Sadəcə, bəzi məsələlər var onlara aid, əgər kəsməkləri şəriət uyğundursa. İndi bu gələcək, inşallah. Yəni, biz bir, yəni, bəzi məsələ toxunur, hə. Yaxşı, birdən sual verə bilərlər ki, yaxşı, əhli kitab Allah tala bizə icazə verib, lakin nə üçün bütpərəstləri icazə verməyib? Amma hər kisi kafirdir axı. Müşrik. Fərqi yoxdur. Yəni, nə üçün bütpərəstlər icazə verməyib, əhli kitabı verib, ancaq hər kisi kafirdir? Allah ilə. Hə, çünki əhli kitab küfrü yüngüldür. Bütpərəstlərdən bir. İkinci də əhli kitabla böyük fərq var bütpərəstlərin. Onlar, məsələn, bəzi peyğəmbərlərə qəbul edir. Onlara kitab verilib. Kitab var, hansı ki, o kitabı baxmayaraq, indiki kitablar təhrif olunsa da, Quran təsdiqləyib o kitabları. Ki, Quran təsdiqləyib ki, belə kitablar olub. O peyğəmbərlə nazir olub. Onlardan, məsələn, o kitab əhləmçinin ahirətə iman gətirib, cənnətə, cəhənnəmə. Aydındır. Yəni, bütpərəstlərdə belə şeylər yoxdur. Yəni, küfürlərdə fərq var, ona görə. Həmçin, qardaşlar, ikinci məsələ, ikinci şərt kəsəndə, həmçinin, indi bu kəsən adama aid idi. İkinci gərək şərt odur ki, kəsən kim heyvan kəsmək istəyir, baxsınmaq lazımdır, kəsdiyi nənə kəsir. Birinci, təbii ki, elə şeylə kəsməlidir ki, iti olsun, bıçaq olsun, iti olsun. Özü də biraz bunlar müstəhəb əməllərdən, məsələn, qüvvəsi olsun, qüvvətli adam olsun. Və həmçinin tez kəssin. Çünki yavaş-yavaş kəsəndə və ya qüvvətsiz, zəif adam olanda heyvana əziyyət olacaq ona görə. Heyvana hətta əziyyət olmasın deyə. Aydındır. Kəsən alət özü yəni it olmalıdır. Hətta heyvana əziyyət olmayaq. Həmçinin şərtdə həmçinin baxmaq lazımdır. Məsələn, başqa şeylə kəsmək düzgün deyil. Məsələn, dırnaqdır və dişdir və s. Aydındır. Məqsəd odur ki, rahat qanı çıxsın. Rahat qanı çıxsın. Hə, ikinci şərtdə. Çünki qanı qalsa, o artıq mundarlaşır qan. Qan çıxmalıdır. Qan içəridə qalsa, mundarlaşır. Ona görə hətta əhli kitab əgər bilsə ki, dəqiq tokla öldürürlərsə və ya boğub öldürürlərsə, haramdır yenə. Başını vurub. Hə, başını vurub öldürürlərsə, haramdır. Ya, biz bilirik ki, əhli kitab bismillah demir. Lakin buna baxmayaraq, Allah Allah icazə verir. Lakin icazə vermək o miqdardadır ki, şəriətə uyğun heç olmaz kəsinə, yəni qan çıxsın. Əgər kəsirsə əhli kitab, kimi ola. Amma bilsə ki, dəqiq tokunu öldürürlər və ya başına vurub öldürürlərsə, bu əsasən şeylərdə olur bu. Toyuqlarda və ya məsələn əsasən danalarda olur.
cöngələrdə məsələn görsən vururlar. Aydındır? O olmaz. O olmaz. Dəqiq bilsən, yemək olmaz onu. Hətta əli kitab kəssə belə. Amma əgər şəriətə uyğun, yəni başın kəsilərsə, qanı çıxırsa problem yoxdur. Bir onu araşdırma, Rusiyada yaşayanı araşdırılacaq. Ümumən götürdü, ümumən. Əgər dəqiq bilsən, hə, yemə. Məsələn, ümumən, hökum ümumidir. Birinci hökum ümumidir. Yəni, hər şey birinci caizdir. Hər şey caizdir, ta... Yani. Ta bilənəcən də, ta şəriət haram gördüyünəcəyin və bilənəcən. Məsələn, biz bilirik ki, əhli kitabın kəsdə heyvanlar gəlmişsən Rusiya, əslən caizdir. Lakin bilsin ki, məsələn, bəli, məsələn, bizdə də neçə dənə, məsələn, cücə, məsələn, fermalar var. Məsələn, desələr ki, hansısa cücə ferması orada tokla öldürürlər. Hə, ondan çəkin, ehtiyat elə. Yox, əgər yoxdursa belə bir şey iddia, belə sik özə belə şübhəli adamlar deməməli. Belə dəqiq adamlar desin ki, hə, onda hə normaldır, elhamdülillah. Aydındır? Yəni bunlara fikir vermək lazımdır. Deməli, dedi ki, gərək qan axa, hətta heyvan təmiz ola, halal ola. Qan axmasa heyvan haramdır. O heyvan qanı xəbis olur, mundar olur. Qalır ətində, ona görə əti yeməzlər. Təbii ki, tibbi cəhətdən də bunun şərhi var. Üçüncü şərt, yaxşı. Üçüncü şərt odur ki, heyvanı kəsəndə hansı yerlər kəsilməlidirsə, hardan kəsmək olar? Boynu üstündən, yoxsa ayağından və s. yoxsa ürəyinə batırıb, əgər ürəyinə batırıb öldürmək də yemək olmaz. Əgər bilsək ki, əhli kitab taş, dananı öldürəndə ürəyinə vururlar, ölür, sonra kəsirlər, olmaz. Olmaz. O da olmaz, haramdır. Əgər kəssələr bir yer, qan axsa, hə, o heç. Yəni, kəsiləndə də, deməli, 4 dənə damar kəsilməlidir. Bir dənə kəsilmək, təbii ki, qoyunla dananı, keçini uzandırırsan, amma dəvə ayaq üstə kəsilir. Dəvənin ədəbi budur ki, ayaq üstə oturtdurub kəsmək olmaz dəvəni, sünnə uyğun deyil. Dəvənin kəsəndə ayaq üstə olur, boğazının alt hissəsi. Döş tərəfindən, boğaz tərəfindən, çünki boynu uzundur axı. Bu baş tərəfinə keçsən, bu boynu saxlamaq olar. Ona görə alt tərəfindən, döşdən ta artıq boğazı ki başlayır oradan, sol tərəf ayağını bağlayırsan, bu atan al vuranda ki, qatdalamırlar, hələ qatdalıysan, bağlayırsan ayağını, sol ayağını, dəvəni kəsəndə. Bir çəkirsən bıçağı boğazının altından, döş tərəfindən. Və dəvə tez ölür. Bəlkə də toğundan da tez ölür. Qəribə də. Özə həcdə belə yaxşı mənzərə də ölür. Və görürsən, ağlayır dəvə. Hə, belə qəribə də. Hə, hə, özdə. Hə, burası düz deyir, orada biraz zərurət də ola bilsin. Ona görə çox da adam, milyonlar adam kəsir. Ancaq əslində ədəbdəndir ki, kəsiməyin ədəblərindən var. Vacib də öyle ədəblərindəndir ki, heyvanın yanında kəsməyək. Heyvan rəhəmli də axı, rəhəmli olmaq lazımdır. Hətta bıçağı da göstərməyək, bir dənə kəsən vaxtı. Aydındır. Belə şeylər, heyvanın rəhəmli mühümdir. O problem düzdür oradan. Adam o mənzərəni görür, təsir edir. Dəvədə xüsusən o dəvənin kəsən. Hə, yox, hələ orada da. Dördü də olur. Hə, dördü də boğazda da, o boğazda axı. Boğazdır, fərqi nədir? Alt tərəfi yoxsa üst tərəfi? Qoyunda axıra kimi kəsildi. Yox, qabaqdadır. Əsas elə qabaqdadır. Yəni, qərisin altında. Orada nədir? Birinci hulqumdur. Yəni, burada gəlir. Birinci hulqumdur. Hulqumu da o nəfəs damarıdır. Sonra gəlir məri, o da yiyib içmək damarı. Onlar hansı yaxındadır, üzdədirlər. Bir-birinə yaxındır. Bir də hə, vicen deyirlər ona. O, hələ onların altındadır. İki dənə damardır, qan damarları. Kəsəndə və o kəsirsən, hələ birinci onlar gəlir. Onlar kəsirsən, gözləyirsən, qan çıxsın. Aydındır? Ayağından kəsirsən. Hə? Ayağından yox. Heyvan əzab verəcəksən. Çünki ayağından kəsir, ölməz axı, gec öləcək. Əzab verirsən heyvan. Bu boğaz nə üçündür? Boğaz o üçün ki, tez ölsün. Həm qanı çıxsın, həm tez ölsün, ona görə deyil. Məqsəd də kəsməkdə nədir? Qan çıxmağı.
Və heyvan məhz boğaz seçilib, məhz o damarlar kəsilməlidir ki, tez ölə. Həm birinci qanı tez çıxsın. Qanı çıxsın tamamən və həmçinin əziyyət olmasın və s. Qan, hə. Sonra həmçinin şərtlərdən dördüncü şərt həmçinin bu məsələ içində bəzi məsələlər toxunuruq, yəni aydınlaşır. Beşinci, dördüncü məsələ Allahın adını zikir eləmək. Allahın adını zikir eləmək. Yəni, alimlər sadəcə ixtilaf, harda, hansı, kəsən vaxt təbii. Birinci bismillah deyib, sonra gəlib kəsmə. Kəsən vaxtı deyilən, bismillah. Həmçinin alimlər ixtilaf eləyiblər, Allahın başqa adlarını çəkmək olar. Əbu Hanif Rahimullah və bəziləri deyiblər, caizdir. Deməli, ya Rahman, ya Rahim və ya ya Xaliq, ya Hay, ya Qeyyum. Amma bəzi alimlər deyiblər, yox, bismillah təyin olunub. Necə hədisdə gəlib, hələ ən şəhir ayda budur, yəni bismillah deyilməlidir, məhz bismillah. Düz başqa adla desə, yenə caizdir, amma yəni yemək olar heyvana, haram deyil. Amma demək lazımdır ki, təyin olunur bismillah, ona görə bismillah demək lazımdır. Və kəsən vaxtı. Kəsən vaxtı, nə üçün? Çünki Allah subhanahu taala deyir, axı Ənamda 118-də, 121-də ki, Allahın adını kəsin, bismillah deməyən heyvana, Allahın adını kəsilməyən heyvanları yemir, yəni bismillah. Ona görə bu təyin olunub, bismillah ona görə. Kəsə-kəsə deyilməkdən, bismillah. Kəsməyə başlayanda. Elə ki, bıçağı qoyursan, bismillah deyib kəs. Ümumiyyətlə, bu zikir deyən hikmət nədədir? Birinci, əti təmizləyir. Şeytanı uzaqlaşdırır səndən. Həm səndən, həm heyvandan. Ət təmizlənir. Amma deməyəndə isə problemdir. Deməyəndə problemdir. İndi alimlə gəldi o məsələyə ki, birdən yaddan çıxdı. Təbii ki, bismillah müsəlman deyil, əhli kitab yox. Birdən əhli müsəlmandır, yadından çıxır. Heyvan səhihdir, yoxsa yox. Rəylər var, amma səhih budur ki, səhihdir. Çünki yadına düşsəydi, deyərdi. Yəni, niyyətində var idi. Sadəcə olur hərdən, elə məqamdır ki, biraz, xüsusən öyrəşməyən adam, birdən yadından çıxır bismillah demək. Aydındır. Səhih budur ki, inşallah... Xristiyan... İslam adı ilə hə, indi gəlir, hə, gəlir. Birdən xristiyan, biz diri axı, düdün axı, soruşa bilərsən ki, bəs düdün əhli kitab, yox, yəni alimlər deyib ki, əhli kitab olar. Lakin, birdən əhli kitab İsa'nın adını çəksə, çünki biz dedik ki, Allahın adını çəkməlidir. Biz bilirik ki, əhli kitab ad çəkmirlər. Birdən hansısa İsa'nın adını çəkib kəssə və ya başqa nəyisə adını çəksə, sussa caizdir. Biz bilirik ki, onlar demirlər. Amma birdən görsək gözümüzlə ki, çəksə, o da yiyilmir. O da yiyilmir. O da yiyilmir. Söhbət caiz hansıdır? Sussa, məsələn, kəsirdir, kafirdir. Əhli kitab olduğuna görə caiz görüb şəriət. Kəsir, susub, kəsir. Şəriətə uyğun, yəni qan çıxır heyvandan. Bu artıq caizdir. Aydındır. Amma görsək ki, o əhli kitabdır, lakin başqa şeyə görə kəsib yemək olmaz. Yəni, İsa adını çəksə və ya başqa. Aydındır. Hə, sonra həmçinin, qardaşlar, və dedik ki, 5-ci demək olar ki, dedik ki, birdən yadından çıxsa, yadından çıxsa daha doğrusu, bismillah demək və ya deməmək. Yəni, dedik ki, bəzi alimlər hənəflərlə, cəbudur ki, malikilər deyib ki, başqa Allahın başqa adlarını da çəkmək olar, lakin həmbəllərlə şafirlər deyiblər ki, xeyr, bismillah təyin olunub. Və həmçinin sonra bu məsələyə aid dedik ki, nə üçün bütpərəst kəsin bütpərəst haramdır? Çünki biz dedik ki, birinci küfrünə görə, küfrünün şiddətli olduğuna görə, həmçinin şeytanın daha yaxın olduqlarına görə, həmçinin heyvan da həmçinin təbii ki, heyvan da həmçinin şeytana yaxın olduğuna görə, çünki dinmir heç nə, həm
küfrün qəliz olduğunu, ya hər adam kəsdiyinə görə, ona görə çəkinmək lazımdır. Şəriət qadağan eləyib. Çünki heyvan kəsmək, xüsusən də bir qurban bayramında çatda ibadətdir. Allah subhanahu taala buyurur ki: "Fasalli li rabbika wanhar." Namaz qıl və qurban kəs. Qurban kəsmək də ibadətdir. İnna salata və nusuki və mahyayati lillahi rabbil alamin. Ayə. İbrahim əleyhissalam deyir ki: "Mənim namazım, duam və qurbanım hamısı Allah üçündür." Yəni qurban özü kəsmək Allah üçündür. Şey ibadətdir. Ona görə bütpərəz kafir olduğuna görə, kafir şiddətli olduğuna görə qadağan olunub. Həmçinin qardaşlar həmçinin bu məsələyə aid təbii ki biz dedik ki, həmçinin buna vacib idi biz qeyd etdiyimiz. Vacib məsələdir. Orada müstəhəblər var. O müstəhəb odur ki, bəzilərinə toxunduq. Bıçağın it olması, heyvanın göstərilməsi, sonra başqa heyvanın yanında onun kəsilməsi, sonra kəsilməməsi, sonra həmçinin dəvədə biraz fərqlidir kəsmək. Dedik, sol ayağı bağlanır, ayaq üstü kəsilir. Sonra qibləyə çevirmək. Bunlar müstəhəbdir. Vacib deyil. Yəni, qibləyə çevirmək. Həmçinin canı hələm çıxmayıbsa, artıq boynun qoparmaq və ya dərisini soymağa başlamaq. Bu da müstəhəbdir ki, olmaz. Gözdə kəsəndən sonra kəsən adam gözləməlidir ki, tam ölsün. Tam da bir lihaçandı, ruhu çıxır, o vaxt ki, artıq tərpənmir. Qutardı. Bu əlamətidir. Tərpən varsa, hələm qalıb ruhu. Hə, həmsinin, yəni, müstəhəblərdən dedik ki, bıçaq it olsun, həmsinin kəsən adam da biraz qüvvətli olsun və tələssin kəsəndə. Çünki əzab vermək olmaz. Heyvanla mülayim olmaq lazımdır. Bu da İslamın, yəni, gözəlliklərindəndir. Hətta heyvana münasibətdə yaxşı olmağa deyib. Yaxşı, bu məsələyə aid həmsinin bir dənə məsələyə toxuna sonra keçib bir dənə qısa, birdən heyvan kəsdik və içindən bala çıxdı. O bala halaldır, yoxsa yox? Halaldır. Səbəb budur ki, halaldır. Səbəb budur ki, o heyvan yemək olar. Balasında. Balasında. O heyvan yemək olar. Aydın, hə. O heyvan yemək olar. Yaxşı, sadəcə bizdə 3 dənə ayə var bu məsələyə aid, ümumiyyətlə heyvan kəsmək. Bir ayədə deyir ki, Allah subhanahu taala əhli kitab kəsdiyi heyvanlar sağlaldır. Bir ayədə deyir ki, bismillah deyilməyən heyvanı yemə. Bir ayədə deyir ki, 3-cü məsələ bu ayələrdən 3 ayə, 3 ayə gəlib. Bir ayə deyir ki, başqasının adı ilə kəsilən heyvanları yemə. İndi bunlar cəm necə eləyək? Cəm necə eləyək? Yəni, bəli, birinci ayə deyir ki, əhli kitab halaldır. Lakin birinci, o birisi gətirə bilər, bu çaşdırır bəzilərin ki, o birisi ayə gətirir, axı, bismillah deməyən, yeməyən, o bismillah demir, axı, ola. O birisi də ayə gəlir ki, şirk eləyən yerdə kəsilsə yemə. Kimsə adım Allahdan qeyrisinin. Məsələn, İsa, Musa, filan kəs, hə, mütəzada görə kəssə kimi, aydındır. Lakin biz dedik ki, bu ayələ artıq sən özün yer-beyir eləyə bilərsən, ola bilsin, cəm eləyə bilərsən. Aydındır ki, əhli kitab caizdir, səhib budur. Çünki Maidə surəsi axırda nazı olan surələrdəndir. Aydındır, o Bismillah və Ənam surəsində olmalıdır. Bismillah məsələsi. O da Məkkə surəsidir. O Məkkə surəsidir. Amma Maidə isə axırıncı ayələrdən, axırıncı nazil olanlardandır. Ona görə bəzi alimlər deyirlər ki, bu ayə əhli kitaba aid olan qadağanı nəsx elədi. Hökum pozub. Ona görə əhli kitab caiz qaldı. Aydındır. Amma aydındır bu iki ayəni cəm eləmək. Əhli kitab caizdir. Və biz bilirik ki, Bismillah, ayə var ki, Bismillah deməsə, bu birinci nazil olub, sonra caiz görüb Allah subhanahu taala. Bilirik ki, Əli kitab Bismillah demir. Üçüncü ayə isə, əgər nəyisə üstündə kəsiblərsə və ya kimisə adına görə kəsiblərsə, İsa'nın ibadət kimi, o deməkdir, birdən qonaq gəldi sənə və
sən durub kəsdin belə, o buna daxil deyil ha. Söz burada gəlir ibadət kimi. Kəssə məsələn, ondan çəkin, lab əhli kitab da olsa. Hətta müsəlman da olsa, pirdə kəssə, çəkin. Dələt də müsəlman zəifdir yəni, demədik. Müsəlmanın mərtəbələri var, İslamın mərtəbələri var. Necə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, imanın ən aşağı dərəcəsi yoldan nəyisə əziyyət verən bir şey çəkinmək ən yüksək dərəcəsidir. Dərəcəsi isə la ilahə illallah, həya da imanın bir mərtəbəsidir. Yəni iman mərtəbələri var. O da belə bir dənə mərtəbə getsə bütün iman getdi. Necə ki küfrün də mərtəbələri var. O da belə bir olsa yəni kafir oldu. Aydındır, bunların mərtəbələri var. İndi biri yeri avamlığından, gör ki, hamı orada kəsir, bu avamdır, geyib orada kəsir, gör ki, orada rabitə daha güclüdür. Necə sufilərdə, şeyxlərin yanında rabitənin güclü görürlər, şeyxlərin vasitəsilə və s. Bunlar hamısı küfürdür, bidədir və zəlalətdir. Aydındır, qardaşlar. Yəni, xülasə, biz dedik ki, əhli kitabın kəsdiyi vəndən olar, müsəlmandır həmçinin, sadəcə bəzi istisnalar var, o istisnalara toxundu. İnşallah və ayələr də dedik 3 dənədir bu barədə və bunları da cəm eləyə inşallah biləcəksən. Ona görə heç də burada yoxdur, çətin bir şey. Lazım da müsəlmanlara çətin vəziyyət salmaq. Bəzi firqələrin, xüsusən təkfir cəmatının onu qaldırmaq, düzdür indi bəzi firqələr gətirirlər bəhanə, ancaq bilgilən ki, səni də qəsd edirlər. Sən də kəsən yeməyəcəklər. Çünki onlara görə kim olan fikrində deyil, kafirdir, aydındır və ona görə. Allah, əgər prezident gəlirsə kəsir və ya böyük adam kəsir, yenə caizdir. O bir şey deyil. Burada söhbət gedir, əgər ibadət kimi eləsələr, məsələn, tutaq ki, İsa adı çəksələr, Allaha yaxınlaşmaq üçün. O bilsin, o haramdır. Məsələn, müşrikin kəsdiyi bilirsən ki, bu müşrikdir, hə. Amma evdə qurban olubdur, qurban kəsdir. Yox, müşrik kim, bütpərəz? Yox, müşrik şirk eləyir, əmin. Yox, şirk eləməyən müşrikdir. Özünü tamam deyəm. Şirk eləyən müşrik deyil, ələm axı. Yəni, bilirsən ki, bu müşrik əhlidir, deyəm. Yox, deyinən ki, belə deyinən. Sifətlər cəmiyyət. Yox, bilirsən ki, qonşuda adam şirk var əməlində. Hı. Əgər görsün ki, pirdə kəsib ha. Və ya həyətində kəsib, deyib, filan kəsin adına. Adına Allah-u Ekber desə də, bismillah, yenə çəkin. Amma belə kəssə, yəni bilmirsən, caiz deyə bilərsən, ən güclü dəlil o, hə, o həmçə bu məsələyə aid bu nə də var? Bir də ətlər gəlir bilmirsən, deyilib yoxsa yox. Aydındır? Bismillah deyib girsən, sabirənin vaxtında. Sabirənin vaxtında var idi. Xüsusən də təzə gəlmiş gələnlər İslam'a olub isə demirdilər və ya bilmirdilər çoxsu. Ona görə necə ki bizdə də indi çoxsu bilmir yəni. Düzdür, bismillahı bilirlər hamı. Hətta bizdə bilər, qadın kəsmək olmaz. Yəni, o dərəcədə. Yəni, məyin qədər bu barədə məlumat daha var cəmatın. Amma əgər əlavə nəsə qoşsa, bilsin dəqiq yox. Və ya görsün, əməlli başdı, bu, bilirsən ki, bu belədir. Yəni, ehtiyat eləyirsən öz işindir. Ehtiyat eləyirsən öz işindir. Ehtiyat eləyənə pis demək olmaz, yəni, bu gücümüzdən ardı. Yox, yox, ehtiyat eləyənə biz pis demirik. Lakin problem nədədir? Cəmat təkfir. Demir ki, ehtiyat edir. Cəmat təkvim o əqidədən eləyib. Əsas eləyib dəvətinin. Və məqsəd də nə idi? Çəkindirmək hamısından. Və başqa təbii ki, bu məsələ bir bəhanədir. Məsələlərdən biridir. Sənə əksinə başqa məsələləri çəkilməyə aparmaq istəyirlər. O da məsələ nədir? Təkfir eləmək və s. və s. Və belədir. Və budur. Bu məsələlər belədir. Allah bilir düzün. Yəni, inşallah bununla qutaraq. İnşallah gələn dərsimizdə o ayələrə toxunacaq. İnşallah xüsusən o məsələlər ki, yəni bir səfərdə idim ona görə yəni sevinmədim, hə, baxmaq lazımdır. Baxmaq lazımdır, çünki xüsusən də şəriətdən danışanda baxmaq, dəqiqləşdirmək lazımdır mütləq. Bu olan kitabdır, bu cavablı. Yox, bu bir dənə kitab Dəf'ul İhəm əl-İttirab. Quranda o ayələr ki, bəziləri elə fikirləşib ki, ciddiyyət var, onları cəm eləyib. Bu məsələni həll eləyir bu kitab. Yəni məsələn bu məsələdə elə biz keçdiyimiz məsələn 3 dənə surəyi var idi. Birincisində əhli kitab ola. İkincisində deyir bismillah deməyən yemə. Üçüncüsündə deyir ki başqa adla kəsiləni yemə. 3 dənə məsələ ayə var bu məsələdə.
Necə cəmliyə cəm eləyir? Məsələn, başqa ayələr var, hansı ki, zahirdə bəziləri başa düşə bilər ki, ziddiyyatdır. Amma ziddiyyat yoxdur, cəm eləyir. Amma əsasən, baxdım, Şeyx Fovzan bu vardı, bir dənə kitab yazır. Şeyx Fovzan, rahimallah, rahimallah. Deməsən, rahimallah, diriyə də demək olar. O da bu vardı, Allah razı olsun onun şeyxdən. Bu məsələ vardı, bütün yığıb bir dənə kitab, elə bu boydadır kitabda. Əsas ona baxdım, təbii ki, bunları da cəm eləyib gətirdim. Ya bu xülasəni dedim təbii, xülasəni. Hə. Əhl-i kitab yəni yahudilər yahudilər adətən əksəriyyəti ibadətdir. Bu şeylə xristianlarda bu sütların əksəriyyəti şey ateist. Çünki Sovet düşməsinin vaxtının çoxu oranı da yaşı baxır. Çoxu çoxu inanmır. Bilirsən, ümumiyyətlə bu məsələdə İngilizlər yollar inanmır. İngilislər də iman çoxdur. Bizim əksinin güsələn işləyirdi, o deyir ki, bu sınav çoxsa ateist yəni. Yox, indi bir sənə cədir, bu belə götürülmür. Yox, bu belə götürülmür. Məsələn, ola bilər, olan üçün də ateistlər də olsun. Amma sən bilmirsən. Dəyin gülsün həngimə. İndi demək olmaz ki, hamı ateistdir. İndi burada ət gəlir və ya dükkana gəlmirsən, ət var. Sən bilmirsən bunu. Hökum nədir? Hökum caizdir. Hətta aydın olmayınca ki, bu ateist kəsib. Əgər bir şey ateistdən yemə. Amma belə məsələ söhbət ona gedir ki, belə məsələlərə ümumən yanaşma lazımdır. Caizdir. İcazə verilib. Bir dənə o aydın olandan sonra ondan sonra. Maraqlanmasan. Bir də bizdə amma maraqlama şərt deyil, ümumən götürür. Məsələn, bilirsən ki, çoxlu müsəlmandırsa, aydındır. Məsələn, gəlmişsən Hindistana. Məsələn, paytaxtı qarışıqdır. Hə, onda axtar dəqiq müsəlmanlar olsun. Amma məsələn, gəlmişsən lap Hindistanın özünə, elə şəhərlər var ki, elə yerlər var ki, müsəlman hamıdır. Yəni, orada lazım deyil, demək, ringəndən keçirmək hamısın. Aydın deyil. Bir də o qonşuları, məsələn, Rusya da olur, orada paskaz olur. Hə. Nəsə pişirilir. Gətirib, onun yemək olar. Yox, gətirib hədiyə verirsə, bir şey yoxdur. Pişirilmiş, şirin şeydə pişirilir, yox. Əgər o bayrama nəsə xastsa, yox, çəkin. Amma belə, məsələn, meyvədir, ümumi şeylər gətiribsə, yiyə bilərsin, inşallah, bir şey yoxdur. Kalbasa sasqıdan aiddir. Qalbası sasqıda. O donuz vurur. Qalbası sasqıda. Bir də öncə donuz əgər vururlarsa başqa şeydir. Amma belə... Yenə elə bir şey yoxdur ki, sasqının qalbası donuz pey vurulmaz. Bilmirəm. O mütəxəssislər olsun. Onlarda 100 soru vurur. Yox, onlarda da sasqıda gəlir. Onlarda 100 soru vurur. Əgər vururlarsa da oradan da çəkin. Yazırlar. Var. Yazırlar sasqıda var, donuz var. Onda çəkin. Onda çəkin. Yaxşı Allah, Allah bilir düzün. Salamu aleykum, Abdullah, barakatuhu.